Demel de elemeden narahat olmayayım. Bugün aynı çesiydi diyeyim size. Baba bu arada mı diyeyim. Bugün ayın dördüdü. 4 Mayıs. Ayın dördü daha yedisine kadar o kadar durgunluktu. Yedisine kadar. Nadir bile inanmıram hadis ola. Belki yedisi günü, sekizi günü, dokuzu günü dünya fırtına gözlüyor. Yedisi, sekizi, dokuzu fırtına olmasa demek ki Putin de 100% emin olun ki Amerikan maraqlarına çalışır, yerini perçitdiz, and içməsini elədi. 9 mayda da bir balaca dediler yola ver ve 9 may sonrası başladılar vurmağa. Vurmağa değerlendirdi. Ona göre ya 7'si, 8'i, 9'u geceleri büyük savaş başlamasa zaten artilleriye vurur, indi de vurur. Büyük savaştan gelir söhbət, büyük savaştan. Böyük savaş başlamasa 9'u gecesinden çok güman ki başlayacak. 9'u gecesinden. Ve dünya birbirine değecek. Değerlendirmeler çok dehşetli olacak. Şimdi belki de olabilir. İnanmıyorum Putin'e hem Naziler Kabineti'ne hem neyi formalaştırmaya icazı versinler. Diktatör adamdı da. Yine diyorum. En büyük hadiseler olacak May ayında. Bu yayda Kırım azat olacak. Narahat olma. Mert diyen ne zaman olmur çaya? Bunlar hele koy desinler. Birazdan İlham Əliyev dibine kim koyacak ha? Uje bilin ki Tataristan'dan, Dağıstan'dan, İnguşetya'dan veyahut Putin'in işgal elədiyi Asetya'dan, Abxaziya'dan, sonra deyək ki Dnestriyanı'dan fərqi yoktu. Azerbaycan Rusya'nın bir eyaletidir. Azerbaycan Rusya'nın bir eyaletidir. Həqiqətən may ayında dəhşət olacaq. May ayında dəhşət olacaq. Dəhşət yer yerindən oynayacaq may ayında. Neyse, may ayında baş verəcək hadisələrə hoppanıb düşəcəksiniz. Sevinəcəksiniz. İnan Allah, elə bir insan olmayacaq ki, Azərbaycanda təmiz insan sevinməsin. Və o sevincinizin, o hadisənin bəhrəsi yay ayına da sıçrayacaq. İyun ayına. Bu yay çok cuman ki Kırım azad olacak. Ve bu gedişatta global güclerin silahları işe Ukrayna için düşse, başka için düşübdü başka yere de. Ukrayna için düşse tez düşmese ya payızda göreceği onu. Hopşumuzun sözün kısası açı. Ya bu may İlham Əliyevin sonunun başlangıcı olacak bu may. Ya da sonu tez gelmese gelen ilin may ayını İlham Əliyev o keçməyi mümkün olmayacaq. Yəni mənim intuisiyalarım bunu deyir. Mənim intuisiyalarım ya İlham Əliyev öləcək, bu rejim öləcək. Ay mən nə dedim də düz çıxmadı ki? Mən gecə gündüz gecələr yatmıram mən. Mən çox böyük enerji sərf edirəm. Kardeşler, məni kimi bir adam dediyinə inanmırsınız siz? Ha? Hani bəzilər deyir ki, abi deyirdin ki 18-ci, 17-ci il, həm 19-cu ildə deyirdin yazda gedəcək, payızda gedəcək. Mən o vaxtı deseydim 2004-ün yayında və yaxud 2005-in əvvəlində gedəcək, inanacaqdın. İnansan da meydanda qalacaqdın sən. Ha? Meydanda qalacaqdın sən. 2-3 nəfər maddi yardım elədi, 2-3 nəfər meydan yardımı, media dəstəkləri, bu yay gedər, gələn yay gedər. Biz ayaqda qaldıq da ki, ümidlə yaşadıq da. Belki de ne kadar insan intihar eləyəcəydi. Pisliği elədi. Mən öldüyüm günü bilirəm. İlham Əliyevin getdiyini de bilirəm. Bu kadar net bilgiler söyleyen, bu kadar net kararlar veren qabilindi bilmir ki İlham Əliyev ne zaman gelecek? Mən məşğul olmağa dünəndən başladım. Narahat olmayın. Məşğul olmağa dünəndən başladım. Kef eləyim. Kef. Bir dənə dualarınız qabildən olsun. Duanı da istəyəndə daha o İsa'dan, Musa'dan, Məsih'den istəməyin ha mənə. Mənə duanı istəyəndə tək Allah'tan istəyin. Vəssalam. Qurtardı getdi. Ne kadar ərəblən o yaramazların o başında duran onlar ne kadar onlardan ne istəyirəm hamısı tersine olur. Ancak Allah'tan dua isteyin. Allah'tan isteyin. Allah'tan başka hamısı kuldu. Hamısının sehvi var. Hamısı bizi aldatmak için ortaya atılan
nelerdi? Əzəmətən nelerdi? Xalq üçün anlamırsan eləmi kimdir xalqı sevən? Kimə qardaş deyirsən, uğraş çıxır, bacı deyirsən, ondan çıxır. Qabilə bax, Qabil kimi deyirsə, Qabilin dediyi adamları paylaş. Əsasən 70%-dən çox mənim özümü paylaş. Paylaş, Qabili və Qabil deyən mərd evlatları paylaş. Instagramın 3 dənə kanalı aç, TikTok'dan. Tez arada bir skrinlə kanalına bağlasalar kanalını, nəsə sübut eləyərsən mənə. Onsuz da hamısını tanıyıram mən. Üçüncü, meydan dəstəyi, meydanda dəstək. Öndə gedən avantqardlar, xüsusi devlət qulluğu olacaq. Bunu da dedim sizə, biləsiniz. Dəyərli vətənlərim, 5 may mitingi. 5 may mitingi çox ola bilsin bunun da vaxtı dəyişər. Ancaq bizim əsas məqsədimiz odur ki, xalqı mitingə köhləyək. Miting abu havasını qaytaraq. Hazırlaş, hazırlaş, sonunda deyilərəm, miting 6 minut oldu. Olsun, canın sağ olsun. Bir də uzanacaq o miting. Bir də dəstəkləyəcəyik, bir də təbliğat aparacaq, təşviqat aparacaq. Vəssalam. Sonunda vacib məqam yetişəcək. Onda artıq nə olacaq? Nə olacaq? Onda artıq dəyərli vətənlərim hərəkət olacaq. Onda artıq qalibiyyət olacaq. Onda artıq xalq hərəkatı olacaq. Əli Kərimli dediyi kimi xalq hərəkatından bu yıxılacaq. Bir də xahiş edirəm xalq cəbhəçilər. Cəbhəçilər, ay qadanız alım, ay qardaşlar, ay, siz mənim ürəyimin başısınız. Ürəyimin qapağısınız. Ay mənim ürəyim sizdən döyünür, ay cəbhəçilər, ay kişilər, ay ürəyi cəbhəylə olanlar. Ay iki bəyin zadın başını buraxın. Ay vallahi də billahi də. O adam xain olub, o adam satqın olub. Ay, pusat xalq qabil deyir, qabil xalq deyir. Bax, təkcə bircə dənə xalq cəbhəsinə etimadım zəif olur. Ona görə ki, onlar Elçi bəy yolu gedir. O yol xəyanətdir, o yol gicdallaq yoldur. O yol Angello yoldur, o yol axmaqlıq yoldur. Elçi bəy doğrudan da gənclə kanalizasiyaya düşmüşdü. Elçi bəy doğrudan da tam araxtara piyano olub kanalizasiya. Alkaşın biriydi, piyanıskanın biriydi Elçi bəy. Mədəniyyətsizin, yaramaz eşşəyin biriydi. Elçi bəy yolu getməyin, başınıza dönümsün. Siz elə bilirsiniz, yaxşı eləyirsiniz. Siz elə bilirsiniz, yaxşı eləyirsiniz. Valla xalq sizə inanmır. Elçi bəy yolu getdiyinizə görə inanmır. Xalqın bir hissəsi deyək, böyük bir hissəsi. Çox hissəsi. Rədd eləyin ona ki. Orada xalq cəbhəsində oğullar var, Elçi bəy cəllərinə su tökməyə də yaraşır. Kim də, kim olub Elçi bəyə? Neyini bax Elçi bəyə? Qoyunlar. Məni başa düşməyənlərə deyirəm, bəzi cəbhəçilər olacaq, qənimət olub, başqa-başqa cəbhəçilər var ki, dərinlə söhbət edirsən. Deyir ki, qabı, sən düz deyirsən, dada ilham deyəni biz demir yaxır, ilhamla sözümüz bir düşməsin. Nəsə də nəsə, kimlərsə nəsə deyir də indi, Vidadi bəy deyir ki, Rusiya bizi belalardı, ora bilir. Bilirəm, ürəyiniz sizin başqa şey deyir. Ancaq siz Allah, elə bilməyin ki, Elçi bəy yolu getdiyinizə görə, nə bilim, Elçi bəy sevənlər çoxdur. Cəma deyir ki, bəyə gecə günü söhür xəbəriniz varmı? Bax, burada deyirəm. Bax, burada gəl sual verək də. Bax, burada 3000-dən çox insan izləyir bizi iki platformada. Gəlin burada sual verək. Elçi bəyi sevirsiniz, yaxsa sevmirsiniz? Sevənlər hə yazsın, sevməyənlər yox yazsın. Elçi bəyi sevənlər hə yazsın, sevməyənlər yox yazsın. Mən şəxsən Elçi bəyi sevmirəm, Allah ona lənət eləsin deyirəm. Yox deyirəm. Siz nə deyirsiniz? Deyin. Mən Elçi bəyi sevməmişəm, sevməyəcəm də. Yazın. Yazın görək, hələr mi çoxdur, yoxlar mı çoxdur? Baxaq, özünüz fikir verin də. Özünüz fikir verin. Elçi bəyi. Aynı trollar da hə yazacaq. Bax, trollar da hə yazacaq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxıram burada. YouTube platformasında 99%, demək olar ki, 100% yox yazır YouTube-da. YouTube-da, TikTok-da trollar çox da axı. Bax, cəbhəçilər də buradadır. Bütün özünü tanıyanlar YouTube-da 2300-ə qədər insan. Bir nəfər hə yazmır, hamı yox yazır. Hamı yox yazır. YouTube-da. İndi görək TikTok-a.
TikTok'a çönəcək, YouTube'un deməli 100% yox yazır. 100%. Bir dənə hə yazan görmədim. Bir dənə hə yazan görmədim. TikTok'da isə neçə faiz yox yazır? Mən belə baxdım, təxminən 70%, 80% yox yazır. Sizə deyirəm, faizi özünüz yazın. TikTok'da faizi özünüz yazın. Neçə faiz yox yazır? Mən belə baxıram, yəni 60, 70, 80% belə yox yazır. Burada adminlər yazın, siz adminlər yazsın, onlara indi inam etibar var. Başqalar da var, tanıdığım adamlar. Yazın, neçə faiz yox yazdı? Məndə bir də donur burada, görsənmir. Neçə faiz yox yazdı yaz. Əba burada yazır adminimiz. 90% yox yazır. Bəli, 90% yox yazır. İndi bayaq da trollar da yazır da. 90% yox yazır TikTok'da. Çünki trollar çoxdur. Artıq trollar deyə Elçibəy sevən oldu. Yadızdadır, İlham Əliyev hər dəfə Elçibəyə söz atırdı, ilişirdi. Elçibəyin oğlunu işə düzəltdi vəzifəyə. Elçibəyin oğlunun nəzarətə götürübdü. Nə tər Elçibəy şərəfli adamdır deyirsiniz, oğlu toy elədi, bir dənə cəbhəçi, bir dənə atasının silahdaşını çağırmadı. Ha, nə tər? Qardaş da ancaq İlhamla irəli deyir. Nə canavar, canavardan canavar törəyər axı deyirsiniz, deyirsiniz. Güya Elçibəyin oğlu o, yaramaz köpək oğlu. Bəs mən başa düşə bilmirəm. Mən başa düşə bilən niyə, nə üçün, necə ola bilər ki axı Elçibəyin oğlu yenə də onlarla bir yerdədir. Hə, bunlarda şərəf, ləyaqət deyilən bir şey yox. O Elçibəyin oğlu ölkəni tərk eləyə də bilərdi. Atasının xaricdə yolunu davam elətdirə də bilərdi. Hamımızda o Turqutdur, nədir adı bilmirəm. Onu deyərdik. Ay, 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 o sturaq şeylər hamısı başını buraxına ki. Ay, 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 qardaşa başını buraxına ki. Məndən sizə bir tövsiyə. Xalq cəbhəsinin hədəf alımı inəkçisinə hər cəhətdən dəstək verin. Əli Kərimli və onun silahdaşlarına qənimət sahidə. Üçüncüsü də Qabil. Qabil yenə də Qabil. Daimi Qabilə dəstəyinizi edin. Qabil kimi oğulları olmasa, xalq cəbhəsindən də umduğunuzu tam alamayacaqsınız. Alsanız yarısını alacaqsınız. Amma birbaşa ağlar meydanda olmalıdır. Canavarlar, dəyərlən vətənlər. Dünyanın malında gözümüz yoxdur. Biz ancaq xalqımızı ağ günə çıxartmaq istəyirik. Biz hədəflərimizə çatmaq istəyirik. Biz demokratik cəmiyyət qurmaq istəyirik. Və balalarımızı, nəvələrimizi, gələcəyimizi əmin əllərə verib getmək istəyirik. Və bugün Azərbaycanda istəyirsən məmur ol, istəyirsən məzlum ol. İstəyirsən icra başçısı ol, istəyirsən nazir ol. Hər an evini başına yıxa bilərlər, gecə ilə. Amma biz Gürcüstan kimi, Latviya kimi, Gürcüstan da yaxşı deyirlər. Latviya, Litviya, Estoniya, Almanya. Və bu demokratik ölkələr kimi, demokratik bir cəmiyyət qurmaq istəyirik ki, insan dəyərləri, heyvani dəyərlər, əmlak toxunulmamazlığı, qanunun aliliyi, hər şeyin qorunduğu bir cəmiyyət qurmaq istəyirik. Və onu da quracaq, narahat olmayın. Bax, deyirəm, bu il gələn il, əsas da gələn ilin may ayına qədər, bu il nəticələr əldə eləyəməsək, gələn il may ayına qədər həyatda qalmağa çalışın. Bu ərəfələrdə həyatda qalan adam 2026-cı ildən cənnətdə yaşayacaq. Artıq Erdoğan gedir, Erdoğan çala-çala gedir, Erdoğan dönəmi qapanır, yeni dönəm açılır. Bizim istədiyimiz dönəm açılır. Demokratik açılım gəlir Türkiyədə. Bu dinçilər, dindoşlar, mindoşlar ölkəni tarimar elədilər, dağıtdılar. Əziz vətənlərim, gözəl insanlar. Gözəl bax, İsrail qalxıb Netanyahunu təpikləyir, rədd eləyəcək. 90%-dən çox yahudilər Netanyahunu istəmirlər. İstəmir yahudilər Netanyahunu. 90%-dən çox. İstəmir. O andan İlhamın arxa dayağı Netanyahu gedir. O andan Erdoğan gedir. Putin də qalıb ortada. Obşim, bizim dövran gəlir. Bizim zaman gəlir. Belə ürəyinizi buz kimi sağlayın. Bu il inşallah azad olacaq. Olmasaq da gələn il may ayına qədər nə İlham olacaq, nə Putin olacaq. İnşallah hər şey yaxşı olacaq. Sağ olun, salamat qalın. Var olun. Sağ olun, salamat qalın, var olun. Yayımı bəyənin, paylaşın. Xüsusilə YouTube yayımını, YouTube izləyicilərin. Ya Allah, sağ olun, salamat qalın.